Biz Ağdam rayonu mərkəzi xəstəxanasındayıq. Deməli 15 yaşında uşaq gətirmişdi xəstəxanaya. 40 dəqiqədir ki biz burada xəstəxanada həkim gözləyirik. Bizə nə bir dənə medsestra kömək eləyir, nə bir dənə sanitarka kömək eləyir. Uşaq bax gördüyünüz vəziyyətdə. Uşağın nənəsidir, uşağa yardım eləmək istəyir. Baş həkim adı ilə Nəsib doktorun nömrəsini veriblər bizə. Nəsib doktora zəng eləyirik, deyir Kamil həkimə zəng eləyin. Öz başınalıqdır. Dövlətin tikib qoyduğu xəstəxananı öz başına işlədirlər. Xan, baş həkim nömrəsini verirsiniz bizə? Bayaqdan nə iş görürdünüz bəs? Bayaqdan ondan qabaq bir həkim var. Hansı həkimlə danışırdınız? Siz bu gecə növbəçisiniz də? Yox, siz kimlik yarınladın? Yox, paylamayın da. Siz özünüz öz işinizi icra eləməliydiniz, düzdür? Eləmədiniz ki icra. Bayaqdan biz sizə bax mülayim danışdıq ki 15 yaşında körpə var. Siz də 15 yaşlara baxın. Baxmırsınız əzizim. Biz sizə dedik ki çəkin durun qıraqda. Düzdür? Dediniz ki baş həkimlə danışıq. Biz uşaq deyilik. İndi danışın həkiminizlə. Danışın. Bu dəqiqə göndərəcəm. Danışın xanım, danışın. Danışın, həkiminizlə danışın. Bu bizim gecə növbəçi həkimimizdir. Bayaqdan bizi barmağına dolayıb. Çəkəcəm xanım. Bax çəkəcəm danışın. Çəkirəm və promoy da göndərirəm. Ay 40 dəqiqədən artıqdır. Bəli. Çək danış yığışdırmıram. Mənim hüququm var. Mənim hüququm var. Mənim hüququm var qardaş. Hüququm var. Mən adi vətəndaş çəkmirəm qardaş, həkim çəkirəm. Olar. Mən öz hüququmu bilirəm. Vurun, əlinizi vurun. Çəkin. Aha. Gözün.